Bu gün vətənimiz Azərbaycan öz tarixinin ən şərəfli, ləyaqətli günlərindən birini yaşayır. Bu gün biz milli qəhrəmanımız, şəhidimiz, ölümü ilə şəhidliyə də gözəllik verən, şəhdiyə də şərəf gətirən bir vətən oğlu, mübariz İbrahimovun anım gününü qeyd edirik. Bəli. O öz ölümünü hətta düşmənə belə göstərdi. Bir Azərbaycan əskərinin əli anazı 60 erməni əskernə bərabər olduğunu göstərdi. Öz ölümü ilə, şərəfli ölümü ilə düşmənin təxminən 50-yə yaxın canlı qüvvəsini məhv etdi, hələ yaraları saymasaq. Eyni zamanda Azərbaycanla bil böyük siqnal işarəsi verdi. Artıq düşməni murdar ayaqlarını öz ərazimizdən kəsmək vaxtıdır. Təkcə bir nəfər düşmən tərəfə keçərək tayfət çox belə könüllərdə ancaq görsənə bilər. Real həyatda belə insanlar demir olar ki, yoxdur. O bizim ordumuzun əsas siması idi. Bəli. Ölümü ilə də canlı qüvvələrə ordumuza bir işarə verdi. Artıq vaxtdır. Təxminən ol il bundan qəbra o şihadətlə qalmışdı. Şihadətin mübarək vətənoğlu. Onsu da hamının təzi keçib ölüm qəbsnədərdir amma ölümlərin şəhadatlərin də şərəflisidir mübriz ibrahim oğlu hətdə sal